Əziz tamaşaçılarımız, mən neçə müddətdir sizə Uşaq İnkişaf Mərkəzi haqqında danışıram və bu Uşaq İnkişaf Mərkəzində çalışan İsraildən Azərbaycana gələn bizim dəyərli David bəy haqqında danışıram, Yosifa xanım haqqında danışıram. Nəhayət ki, bugün David bəy bizim proqramımızın qonağıdır. İndi icazənizlə mən elə sizin adınızdan, öz adımdan David bəyə bir proqramımıza gəlişi üçün bir xoş gəldin eləyəm. Bilirsiniz ki, biz Azərbaycan xalqı çox qonaqpərvərik və dünyanın bütün ölkələrindən Azərbaycana gələn insanlar bizə vurulur, qalır Azərbaycanda da getmək bilmir. David bəy, здравствуйте. Добро пожаловать в Азербайджан. Добро пожаловать в нашей передаче. Я очень рада, что вы приняли наше приглашение. И сегодня вы уже здесь находитесь на нашей программе. Спасибо за это вам. Добро пожаловать. Как вы себя чувствуете в Азербайджане? Замечательно. Нам с Юзефой здесь очень нравится. Чувствуем себя как дома. Очень тепло, приятно. Но можно учесть, что я родом из Ташкента, с Узбекистана. И поэтому то, что мы видим здесь, для нас, и для меня, и для Юсефа, оно такое родное, близкое, приятное. Нравятся люди, и отношение к детям тоже нравится. Очень приятно. Здесь, да. Очень приятно. Давид бей сөйлер ки, мен өзім Ташкентдә, Орта Азияда, Өзбекистанда анадан олдығыма гөре, мәнім үшін елі Азербайджан да доғыма бір ердір. Давид бей вә Йосифа ханым, олар бір айләділер. Йосифа ханым Давид бейін хәят yолдашыдыр. Вә Азербайджанда олдығындан мәмунлық хисси дұйыр. Бізе де өз тәшәккүріні білдірір. Чүнкі бұрда һәр бір кәс, істер бөйікшілер олсын, істер де ұшақлар олсын. Чүнкі білірсіз ки, Давид бей вә Йосифа ханым әсасен ұшақларла іштейірлер вә ұшақларын вә бөйіклерін мехрибанчылығындан данышыр. Сөзсіз ки, біз азербайджанлар оларак ölkəmizə kim gəlirsə, öz mehribanlığımızı onlara mütləq şəkildə göstəririk. Bilirsiniz ki, mən sizin diqqətinizə çatdırmışam ki, İsraildə David bəyin rəhbərlik elədiyi çox böyük bir mərkəz var. Bir David bir mərkəzi var. Dünyada məşhur olan bir mərkəzdir və o dünyaca məşhur olan mərkəzdə dünyanın bir çox ölkələrindən əməkdaşlar orada çalışırlar. Azərbaycandan da var, bir çox ölkələrdən də var. İndi David bəyə sual verək görək, bu İsraildəki bu mərkəzi necə açıb, nədən qaynaqlanıb, necə olub? Ümumiyyətlə, hadisələr hardan cərəyan edib? David bəy, как произошло создание этого центра в Израиле? Произошло неожиданным для нас Юсеф и образом. Дело в том, что нам, нам мы были вынуждены искать способ помощи нашим собственным детям, которые, у которых были проблемы аутистического спектра, они заговорили поздно, где-то в 5,5 лет, а в 6 они пошли в школу. И поэтому нам пришлось искать и найти способ помощи, собственно, изначально нашим собственным детям, а потом уже стали приходить уже другие дети, и вот так вот оно и произошло. Это произошло много лет назад. Мы этим занимаемся уже порядка 15 лет. İcazənizlə mən tamaşaçılarımızın diqqətinə çatdırım. Deməli, əziz tamaşaçılarımız, David bəy söylüyür ki, bizim artıq bu təcrübəmizdə var idi. Çünki bizim öz uşaqlarımız, David bəyin iki övladı autizmdən əziyyət çəkirmiş və körpə olan vaxtlarından artıq həm David bəy özü, həm də Yosifa xanım, onun həyat yoldaşı başlayıblar bu problemi çözməyə, öz uşaqları üzərində ilkin olaraq. Yəni, bu səbəb hardan yaranıb və uşaqlarda olan, öz uşaqlarında olan bu problemi aradan qaldırmaq üçün nələr etmək olar? Çünki David bəy söylüyür ki, uşaqlar artıq, Mirfan xanım, 5 yaş yarıma qədər, 5 yaş yarıma qədər uşaqlar danışmırdılar və biz məcbur idik ki, övladlarımızı danışdırmaq üçün, onlarda olan bu problemi aradan qaldırmaq üçün bunun səbəblərini axtaraq. Və bu səbəbləri axtara-axtara da David bəy və Yosifa xanım bax, bu mərkəzi yaradıblar və mərkəz... Сколько лет тому назад? 15 лет? Ну, мы начали заниматься порядка 15 лет назад. 15 лет bundan əvvəl artıq onlar mərkəzi yaradıblar və 15 ildə həm öz uşaqlarının sağlamlığı üçün bu mərkəzdə bir çox işlər görüblər. Yəni, onların övladları indi normaldır. Siz görmüşsünüz övladlarını? Artıq böyükdülər. Biri evlənib, böyüyü. Maşallah, artıq biri evlidir. Bəli. Övladı. İkisi də oğlandı. Bəli.
Qızları da var, amma qızları yaxşı idi, oğlanlar da var idi. Oğlanlar da vardı. Həmişə kimi o problem əsas oğlanlarda olurdu. Siz İsrailə gedəndə Mehriban xanım övladlarını görmüşdünüz David bəy? Bəli, görmüşəm. Ora mərkəzə gəlirdi balaca oğlu. Balaca deyəndə 17-18 yaş olmalıdır. Deyəsən 11-ci sinifdədir son. Aha, başa düşdüm. Amma böyük şəkillərdə görmüşəm. Böyükdə yəni heç bir problem yoxdur, hətta ailə qurub. Hə, bilirəm ki, mən ora İsrailə gələndə təzə-təzə evlənmişdilər. Maşallah olsun. Yəni, David bəy söylüyür ki, biz bu problemləri aradan qaldırmağa ilkin olaraq öz övladlarımızın üzərindən başladıq. Reklam fasiləsində ayrılırıq, əziz tamaşaçılarımız. Çoxlu sayda bilirəm ki, suallarınız var. Bizim WhatsApp nömrəmizə də David bəyə verəcəyiniz sualları yönləndirə bilərsiniz. Bir daha nömrəmizi diqqətinizə çatdırmaq istəyirəm. 051-589-2943. Əgər övladınızda autizmlə bağlı problem varsa və yaxud əqli geriliklə bağlı bir problem varsa, sizi hansısa bir sual rahat edirsə, buyurun bizim WhatsApp nömrəmizə yazın və proqramımızın sonuna qədər mənim əzizlərim, mən sizin suallarınızı David bəyə yönləndirəcəm. Çünki mən bir neçə müddət də artıq David bəy haqqında sizə danışırdım, amma nə yaxşı ki, bugün artıq o özü bizim proqramımızın qonağıdır. Mən özüm də buna sevinirəm və növbəti proqramlarımızda Yusifa xanımdan da xahiş edəcəm ki, o da bizim proqramımızın qonağı olsun.